وَاَنَّ الْمَسَاجِدَ لِلّٰهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا. Şeyh, bir sual var. Bu şehirde ad günleri yaman mı oldu? Ama ad günü qeyd edilir. Bu ad günü olmaz şəriətlə, mən bildiyimə görə. Niyə görə olmaz? Yəni ad günü kimlərin adətidir? Bu haqda bir nəsiyyət eləyəriz. Bu ad günü qeyd edilənlərə. Siz cahilləri başa salmamı nə qədər deyir? İnciyirlər qohumlar. Bilirsiniz, dində ad günü yoxdur. Əgər olsaydı, birinci Peyğəmbər sallallahu aleyhi eləyərdi, sahabələr eləyərdi ad günü. Yoxdur belə şey, ad günü. Bu əsasən başqa dinlərdən keçmiş adətdir. Əsasən də xristiyanlardan. Amma İslamda yoxdur ad günü. Ona görə bunu keçirmək düzgün deyil. Keçirmək düzgün deyil. Və hələ mən danışmıram. Necə keçirirlər və s. Ondan danışmıram. Yəni, bilirsiniz, ümumiyyətlə insan biləndə ki, məsələn, artıq neçə yaşı bitdi, neçə yaşı təzə bir yaşa keçir. O, oturub papağın qabağını qoyub fikirləşməlidir ki, məsələn, indi 30 yaşım oldu, 31-i keçdim məsələn. 30 yaşda nə səhvlər oldu? Özünə hesaba çəksin. Yəni, 31-də o səhvləri eləməsin. Və belə 32, əgər nəsib olsa ona 32, 33. Ona görə insan yaşa dolduqca kamilləşməyə doğru getməlidir. Amma bizdə nədir? Ad günü ancaq insan günah qazanır. Haram içir və başqa məsələlər. Ona görə ad günü yoxdur İslamda. Ad günü yoxdur, fəqət bəli, insanın yaşı bilmək üçün tarix var. Sadəcə bilsin, özünə hesaba çəksin. Bax, onda faydalanacaq. Amma bunu qeyd eləmək və s. gəlməyib İslamda. Gəlməyib. Allah bərək etsin. Bir də şeyx, məsələn, bəzən elə qardaş var ki, deyir, ruzi ver Allahdır. Sən, Allah sənə yazıbsa onu verəcək. Yəni, məsələn, işləsə də işləməsə deyir ki, ruzi ver Allah, Allah sənə axıncı loxmanı da verəcəkdir, bilə gəlsən. Düz deyə var. Elə sözü düzdür, amma düzgün yanaşmayıb, düzgün başa düşməyib. Necə Əli ibn Əbi Talib xavariclər üçün dedi. Sözləri haqqdır, lakin düzgün başa düşməyiblər. İnsan ola bilər, hərdən sözü düz olsun. Amma düzgün başa düşməsin. Düzdür, Allah Taala yazıb. Amma sən nə bilirsən yazıb? Sən nə bilirsən nə yazıb? Bilirsən? Bilmirsən? Biz bilmirik nə yazıb. Biz nə olub artıq bitibsə, biz bilirik, hə, belə yazılıb deməli. Amma bundan sonra biz bilmirik necə yazılıb. Ona görə biz bilirik, etiqad edirik ki, bəli, bunlarımız yazılıb, lakin bilmədiyimizə görə, bizim üçün qeybdir o, biz gedirik, xeyri cəlb eləyirik özümüzə, şəri özümüzdən uzaqlaşdırırıq. Nə nəsib də Allah tala verəcək bizə, nə yazıb. Amma qədərə ehtimad eləmək və oturmaq, heç eləməmək o düzgün deyil, səhvdir. Aydınlıq. Bir şey o, Ömər Rədiyallahu anh deyir, mitistə, məsələn, namaz sonra qubalı gedin işitin, yəni o doğrudursa səhihdir də inşallah. Ömər Rədiyallahu anh, mitistə namaz sonra qubalı gedin işitin, yəni. Əlbəttə. Oturmağa qoymurdu məsələn. Yəni, Ömər Xattab namazdan sonra gördü bir dəstə, oturublar, dedi, siz burada neyirsiniz? Deyir, biz Allaha təvəkkülləyənlərdənik. Deyir, yox, çıxın, işləyin, Allaha təvəkkülləyin. Belə oturub Allaha təvəkkülləyin, mitistə, o da düzgün deyil. Yəni, hər bir müsəlman bir şeyi çalışmaq lazımdır. Həm özün üçün, həm hər bir kişi ailəsi var. Onu dolandırmalıdır, özünü dolandırmalıdır, ailəsini dolandırmalıdır, ona görə çalışmaq lazımdır. Belə Allaha təvəkküllə otur günə düzgün deyil, səhvd o. Aydındır, meçid ibadət yeridir, məktəbdir. Elmini artırmaq üçün, məlumatını artırmaq üçün, əxlaqını artırmaq üçün, Allaha yaxınlaşmaq üçün, səbəbi artırmaq üçün, günahlardan çəkinmək üçün, cəmaatda qalmaq üçün və s. və s. Məscidin böyük rolu var. Ancaq məscid otur, belə yer deyil ki, məscid otur, işləmə, heç dənəmə. Məscid hələ heç ki, İslam hələ demir sənə. Aydındır. Qardaş bir sual verdi, işdə namaz qılmağa icazə vermirlər, məğrib namazı vaxtı, belə olan halda günah yazılır bizə.
Bu qazaya düşürdü. Yox. A işte ne üçün və bu namazı qaza etməyirlər mi? Qəsdən buraxmaq. Yox, niyə üçün vermirlər? Əgər onlar elə fikirləşirlər ki, sən gəlib 1 saat namaz qılacaqsansə, bəlkə ola başa düşmürlər. Sən deyirsən ki, mən 10 dəqiqə çəkəcəyəm. O müdürlə razılaşsın. Bu bir. Əgər lap hələ şey olmasa, o məsələdə tabe olmaq lazım olmaz. Çünki asili əmr edir. Oturan yerdə qıl. Əgər ayaq üstə qıla bilmirsən, oturan yerdə qıl. Qəzaya buraxma namazı. Aydındır? Bəli. Bəziləri Abbaq radiyallahu anh müminliyinə bağlı şübhə gətirirlər. Amma o, Allah subhanahu teala Quranda buyurur ki, mümin kişilər mümin qadınlara aiddir. Əli radiyallahu anh əvvəl Abbaq radiyallahu anh yoldaşı olan qadını, yəni sonra nikahını alıb da, yəni belə bir şey sual verirdilər. Ki, yəni bu da Həzrət Əbubəkrin mümin olmağını dəlildir. Yəni, Həzrət Əlinin yoldaşı olub, ondan əvvəl isə Həzrət Əbubəkrinlə evlənib həmən şəxs, həmən qadın. Ha, yox, bilirsiniz, qardaşlar, biz, yəni ki, Əbubəkr, radiyallahu anh, lab evlənməsə də, Əbubəkr mümindir, şək yoxdur onda. Buna ancaq elə fikirləşən qəlbi xəstə adam fikirləşər. Necə yəni? Əbubəkr bütün əlində nəyi var idi? Hamısını din üçün, Allah rızası üçün sərf elədi. Peyğəmbər sallallahu əleyhi və səlləmlə ən yaxın dostu idi. Əbubəkr ən birinci İslamı qəbul elədi kişilərin içindən. Hələ Peyğəmbər sallallahu əleyhi və səlləm söhbətini bitirməmiş, artıq qəbul elədi. Ən etimad etdiyi adam idi. Peyğəmbər sallallahu əleyhi və səlləm qaynatası idi. Ona görə Əbubəkr xəlifə olanda heç kəs etiraz eləmədi. Əli ibn Əbi Talib də ona beyyət elədi, özü də iki dəfə elədi. Birinci elədi öz aralarında, sonra Əli ibn Əbi Talib az görünməyə başladı. O da səbəb Fatıma radiyallahu anhə xəstələndi. Peyğəmbər sallallahu əleyhi və səlləm vəfatından sonra çox da yaşamadı 6 ay. Ondan sonra dünyasını dəyişdi radiyallahu anhə. Sonra Əli ibn Əbi Talib gördü ki, ətrafında söz-söhbətlər gedir, gör ki, Əbubəkrdan narazıdır. Getdi ikinci dəfə hətta o münafiqlərin ağzını yundursun deyə. Getdi ikinci dəfə açıq adın bəyət elədi. Ona görə fərqi yoxdur, yəni bu şaşkı şaxmat deyil ki, bu belə oldu, belə yox. Əbubəkr əlhamdülə mömin idi. Kimin onun mömin olmağında şübhəsi varsa, onun özündə şübhə var. Və salam. Aydındır. Bir də şeyx, dəvətlə məşğulun qardaşlara, o qardaşlar ki, adminlər, yəni video paylaşır, dərs paylaşırlar. Onlar bir qısa bir nəsit edir qardaşlara. Hansı ki, dəvət, yəni fəallar, aktivdirlər. Yəni, fəalların davam edir eləsin. Ən birinci Allah rızası üçün. İkinci, məsələn, biraz ehtiyatlı olsunlar. Çünki dərsi ötürücüdürlər, ötürəndirlər. Desinlər, məsələn, hə, bu dərsi ötürürük və ya bu dərsin adını belə qoyacaq. Məsləhət eləsinlər, kimin dərsini qoyurlar və çalışsınlar. Çünki özünüz görürsünüz ki, şeytanlar da çalışır gecə gündüz. Ona görə biz də çalışmalıyıq. Onlar eğer öz küfürlərin, nağılların, yuxuların, əfsanələrin qoyurlarsa, bizdə, əlhamdülillah, bizdə elə şeylə yoxdur əfsanə, uydurma və s. Bizdə zəif hədisləri çox şey eləmirik, etimad eləmirik. Ancaq səhi, ona görə sələflərin dəlilləri, mənbəsi ən güclü mənbəydir və ən səhi mənbəydir. Çünki biz yalnız Allah və ancaq Peyğəmbər sallallahu aleyhi ve sellem səhi hədislərini etimad edirik. Bir də icmaya, sələf, sahabələrin və sonra kim olan yolundadır. Ona görə sələflərin dəlilləri ən dəqiq və ən güclüdür. Yoxdur orada əfsanə və ya yuxu və s. Və ya başqa məna verirlər nəyəsə. Aydındır. Bu da sələflərin bidət əlindən fərqlərindən biridir. Aydındır. Qardaşda da deyirlər ki, məsələn, biz paylaşıq bu işlə məşğul, amma bəzi deyirlər, obsilərin dərsi daha çox paylaşırlar. Niyə belə olur, məsələn, görsən ki, onlar daha aktivdirlər, daha tesis. Biz ola bilər, şeytanlar ola bilsin, aktiv olsun. Amma yenə bacardığımızı yerə eləyək hər kəs. Hər kəs bu din üçün bacardığımızı eləyək. Çünki özünüz görürsünüz ki, cəmiyyətdə cürbəcür fikirlər var, şeytani fikirlər var. Şeytana ibadət eləyənlər var. Şeytana. Qəribə fikirli insanlar var. Hətta dində olanların özlərində problemlər var çox. Görmüşsünüz, radikal qüvvələr və s. İşi, işi dardan çıxdı. Gör ki, dindən istifadə elədi.
veya El-Qaide veya başkaları dindən də istifadə edirlər. Çox ehtiyatlı olmaq lazımdır və çalışmaq. Çalışmaq. Çünki batil də var, mən dedim yenə. Amma biz də bacardığımızı gərək eləyək. Marifləndirək insanları. Xüsusən cavanları. Ki allanmasınlar. Aydındır. Şeyh, bir də cümə günü oruç tutmaq barədə səhirəyə hansı daha çox yaxındır? Cümə günü oruç tutmaq səbəbsiz yerə bəyənilmir, olmaz. Amma məsələn, səbəb olsa, indi Ramazan istisnadır, Ramazana aid deyil. Amma səbəb olsa, məsələn, hər ayın 13-ü, 14-ü, 15-ü düşsə və ya Arafa və ya Aşura bu kimi, hə, onlar inşallah istisnadır. Düzdür, məsələ ixtilafdır, var. Amma alimlərin çoxusu deyir ki, səbəbli tuta bilərsən. İnşallah. Bir də şeyh, belə bir deyim düzgündür ki, səhabələrin vaxtında dünyəvi tələblər az olduğu üçün onlar daha çox çalışırdılar ibadət üçün falan. Qarşıdan arasında bir söhbət var belə. Elə. Yox, səhv fikirdir. Deyə, onlar deyir, biraz onların vaxtı çox idi, bizim vaxtımızı az işləyirik. Səhv fikirdir. Əksinə, müqayisə eləsək, onların vaxtı heç yox idi. Çünki onlar da dünya üçün çalışırdılar, hələ döyüşürdülər, cihad eləyirdilər. Əksinə, olan vaxtı az idi. Kim onu səhv başa düşüb qardaşlar hələ. Əksinə, onlar oturmalı, onlar da işləyirdilər, çalışırdılar, ticarət edirdilər, kim nə bacarır. Hələ onunla yanaşı, döyüş lazım olanda çıxırdılar. Günlərlə, həftələrlə, aylarla. Aydındır, səhv fikirdir o ki, məli fikirləşir. Bəli, Allah razı olsun, və sələm aleyküm, Allah bərəkət olsun. Sağ olun.